Bizim münasibətlərimiz təkcə sözdə deyil, əməli işdə də strateji münasibətlərdir. Biz bir-birimizi anlayırıq. Mənim fikrimcə bu münasibətlərin əsasını xalqlarımız arasında əlaqə təşkil edir. Xəbər verir ki, bu fikirləri Azərbaycan Prezidentinin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Şöbəsinin müdürü Hikmət Haciyev İsraildə çıxan nüfuzlu İsrail Hayom qəzetində dərc olunmuş məqaləsində yer alıb. O bildirib ki, İsrail-Azərbaycan münasibətləri tarixən səmimi anlaşmaya əsaslanır. Azərbaycan ilə sabit yaxşı münasibətlər bütün dünyada yahudi xalqının mənafeyinə uyğundur. Lakin bəzi ölkələr bizim tərəfdaşlığımıza və əməkdaşlığımıza ziyan vurmağa çalışır, deyə Hikmət Haciyev bildirib.